Deməli, müəllimlər, növbəti mövzumuz əməkdaşlığa proaktiv həllər mövzusudur. Bu da ki, şagird davranışının idarəsi ilə bağlı yanaşmalardan biridir. Doktor Ross Green'in əməkdaşlığa proaktiv həllər yanaşmasıdır. Deməli, davranış problemi yaşayan şagirdlərlə işləmək çətindir. Yəni, bizi o qədər bezdirə bilər ki, belə şagirdlər, valideynləri də bezdirlər. Hətta valideyn axır müəllimə deyir ki, müəllim, nə bilirsiniz, söz eləyin. Və müəllim deyir ki, mən ondan bezmişəm, sən özün elə. Bir-birinin üstünə atırlar. Artıq elə bir hala gəlib ki, bu şagirdi idarə etmək çox çətindir. Bəs niyə görə bu şagirdlə idarə olunmazdı? Bu sayıda ixtisaslaşmış Ross Green deyir ki, deməli, bunun yanaşmasına görə, Green'in yanaşmasına görə şagirdlərin davranış problemi iki səbəbdən ola bilər. Səbəbin birincisi odur ki, müəllimlər, tələb olunan bacarıqlar lazımi səviyyədə deyil. Yəni, o şagirdin bacarığı yoxdur. Bu bilir ki, mən bu sinifdə artıq bu bacarıqlarım yoxdur deyə başlayır davranış pozuntusu göstərməyə. Bu bacarıq iki cür. Akademik bacarıq da olanda şagirdlər adətən belə olur. Görür ki, artıq siniflə çatdıra bilmir. Bir də ki, davranış bacarıqları da sinifə uyğun deyilsə, güclü seçəcək. O məcbur olacaq, kənar təhsillərə başlayacaq. Bu çətindir. İkincisi, həll edilməmiş problemlər. Bəzən olur ki, şagirdin problemi var, o problem həll olmayıb, onun davranışına təsir göstərir. Əsasən davranışla bağlı olduğundan biz də baxırıq ki, uşaqlar doğrultudan müsbət davranışı motivasiyalıdırlar. Yəni, onlar həmişə istəyirlər ki, yaxşı bir şeylər eləsinlər. Bu cür. Amma niyə belə negativ ola bilirlər? Bacarıqları yaxşı deyil, sahib deyirlər bacarıqlara. Və bu uşaqlara biz deyirik ki, motivasiyalı, daxili motivasiya olmadığı üçün deyil. Bütün uşaqlarda daxili motivasiya var. Bütün uşaqlar öyrənməyə çalışırlar. Bütün uşaqlar oxumaq fikirləşərlər və ya belə deyək, dünyanı kəşf eləmək istəyərlər və istəyərlər onların davranışları təriflənsin. Amma nəyin hesabına imiş bu? Onlara lazım olan bacarıqlar yoxdur. Bacarıqları yoxdur. Ona görə də belə işlə əməkdaşlar proaktiv həllər yanaşması, uşağın perspektivini dərk etmək, problemini tapmaq, həll yollarını tapmaq üçün onlarla birgə işləmək. Yəni, 3 dənə əsas şey var. Bir, uşağı başa düşmək, yəni empatiya qurmaq. İkinci, problemi tapmaq. Nədir problem? Üçüncü, əməkdaşlıq etmək. Çox sadədir. Empatiya qurmaq dərhal bayaq dediyimizi təkrar edirik. Biz deyirik ki, bu uşağın artıq empatiya qururuq ki, bu uşağın artıq bu cür davranışı onun özünün içərisindən gəlmir. Əsas onun hesabınadır ki, iş görmək bacarığı yoxdur. Bunu fərz elədik. Yəni, empatiya qurduq ki, bunun hesabınadır. Yəni, uşaq haqqında negativ düşünmədik, pozitiv düşündük. İkinci, problemi müəyyənləşdirək. Bəs niyə bu belə davranır? O problemi müəyyənləşdirmək üçün axtardıq, tapdıq ki, bunun problemi budur. Sonra əməkdaşlıq, problemi həll yolunu müəyyənləşdiririk. Şagirdin ehtiyacını, situasiyanın tələblərini nəzərə alırıq. Şagirdin yanında oluruq, əməkdaşlıq edirik böyüklərlə, valideyni ilə və s. və beləliklə onu həll edir. Bu həllər həm real, həm də qarşılıqlı olaraq qanunedici olmalıdır. Yanaşmanın tətbiqində də yenə də aydın məsələ 3 dənə əsas şey var ki, necə tətbiq olunar? Birinci, dəstəkləyici mühit yaratmaq, ikinci, problemin həllinə diqqət yetirmək, üçüncü, diqqəti cəmləşdirmək. Birinci, dəstəkləyici mühit yaratmaq. Aydın məsələdir ki, şagirdin inkişafı üçün əlverişli mühit yaratsaq, yəni o nəyi inkişaf elətdirə bilməyib, onun problemi nədir? Onun üçün bir mühit yaratmaq lazımdır. İstəyir valideynlər, istəyir biz o mühiti yaratsaq, şagird inkişaf edəcək. İkinci, problemin həllinə diqqət yetirmək. Aydın məsələ ki, dedi ki, bunların bacarıqları yoxdur. Bu bacarıqları formalaşdırmaq üçün cəzadansa, yəni dərhal cəza etmək əvəzinə şagirdə nə mane olur? Nəyi çatışmır ki? Abala, sənin nəyi çatışmır? Yəni, bunu tapmaq, ondan sonra həmin tapdığımızın üzərindən işləməkdən söhbət gedir. Diqqətinizi cəmləşdirin. Bu da məsələnin son cəhətidir ki, şagirdlərlə işləmək çox çətindir belə şagirdlərlə. Çox qəzəblənə bilərsiniz, idarə etməni itirərsiniz, bu təhlükələr olar. Bu zaman bu halların yaşanmaması üçün diqqəti nəzarət itirməmək, problemin həllinə yönəltmək, kənara çıxmamaq lazımdır. Əməkdaşlıq və proaktiv həllər yanaşması bu formadadır.